kadrımızın geçtiğine göre özel hesap edildi. Biraz tabii oldu. Tabii sebeplerden oldu. Elbun ve çoğunun meselelerinde hastalığı olduğuna göre, terasik yere sorumluluğuna göre çapırabilmedi. Allah kömür olsun, Allah şefa olsun. Bugünkü tedbirimizi tebrikle açmak mümkün değil. Herimizi tebrik edildi. Traktör komandasının kuboku götürdüğüne göre. Güney Azərbaycan demək olar ki, tamamilə ayaqdadır, millətimiz bayram edir və Tanrı bizə siyasi məsələlərdə də, milli məsələlərdə də belə uğurlara imza atmağa yardımcı olsun. Bir daha təbrik edirəm, ayrıqınızı. Vaxtımız çox gedib, ona görə də belə deyək, dərhal ilkin giriş-çıxışlarımıza başlayaq. Kərəm bəy də təxminən 10-15 dəqiqə ərzində burada olacaq. İlkin olaraq Araz bəy Şamilə verə sözü. Əsas özətləri ilə. Bəli, Kərəm bəy Gəlinək Mərkəzi Tənzimliyə. Araz bəy, bir coğrafiya zamanı bu günə nə hazırlanmış, məlumat verin. Hörmət təşkilatçılar, bu günləri biz Güney Azərbaycanın Hukum Osmanlı haqqında bu bölgəsi haqqında məlumat verəcəyəm. Demək olar ki, biz əvvəlki mərdələrimizdə də göstərdik ki, Güney Azərbaycan əvazisi 3 hissədən ibarətdir. Birincisi, Qar Səltənət deyilə Qərbi Azərbaycan, Şərqi Azərbaycan və Ərdəbil Ostanlıqları bir yerişdə bu cür adlanırdı. Xəmsi Azərbaycanı, Zəncan və Gəzir adlanır. Yəni, burada deyim ki, Qar Səltənət Azərbaycanı hətta yəni, Kürdistanın bir hissəsi də aid etmək olar. Üçüncüsü isə demək olar ki, Həmədan, Mərkəz, Qum, Elbruz və Tehran ustalıqları bir yerdə Cival Azərbaycanı adlanır və həm də ki, Ərəb-İraq deyilən bir ərazi formalaşdırır. Cival sözü, yəni deyəm ki, İraqın əzəmi. Yəni, bir termindir. Bunu mən Albayrağın Türk tarixçisi Albayrağın kitabından götürmüşəm bu bölgünü. Sözün açıq elə xoşum gəldiyi üçün də bu bölgünü elə bu cürə götürdük. Çünki Güney Azərbaycan üç hissəyə bölək. Darüşşatən Azərbaycanı, deməli, üç əyalət Osmanlı bir yerdə Qərbi Azərbaycan, Şərqi Azərbaycan və Ərdəbil. İkincisi, Həmsi Azərbaycanı deyilən bir bölgədir, Zəncan və Gəzirin orada daxildir. İkincisi isə, üçüncüsü, Cival Azərbaycanı ki, burada Həmədandır, Mərkəzdir, Qumdur, Elbruz və Tehran əyalətləri, Osmanlıların bir yerində Cival Azərbaycanı deyilir. Və biz bu günlərimi Qum əyalət haqqında danışacaq. Mən bunu araşdırsa, mənim üçün çox maraqlı həm əhvalatlarla rastlaşmadım, maraqlı hadisələrlə rastlaşdım burada. İlk öncə Qum haqqında bir bilgi verək ki, 1995-ci ildə Tehran Bostanlığından ayrılmışdır, yəni onun hissəsindən ayrılmışdır. Və əlavəsi demək olar ki, 11.500-526 kvadrat kilometrə bərabərdir. Bəzi mənbələrdə mən burada həm Türkçü Wikipediyalarla, həm İngiliz Wikipediyalarla istifadə edərdim. Bəzilərində 2 milyona yaxın əhalisi sahib edirlər. Amma bəzilərində isə konkret göstərilərək ki, 1 milyon 74.086 nəfər göstərilər ki, bunun da 545.704 nəfəri kişilərdən ibarətdir. 528.332 nəfər isə qadınlardan ibarətdir. Şəhər əhalisinin 91.2% şəhər əhalisinin üzərinə düşür. Deməli, yerdə qalan 7.8.2% isə kəndlərin, yəni kənar yerlərin, kəndlərin ərazisinə düşür. Bu da ki, yəni, demək olar ki, əhalinin çox bir sayda şəhərdə yaşayır. Bu da mənə elə gəlir ki, burada mən bir şeyə də rast gəldim ki, bu Tehrana yaxın olduğu üçün sənaye mərkəzinə çevrilmişdir. Həm də burada neft sektoru mühüm rol oynayır. Burada neft və neft məhsullarını paylaşmaq üçün regional mərkəz və Ərzəli və Tehrandan təbii qaz, boru kəməri və neft boru kəməri Fars köfrəz
Abardan neft emalı zavodu üçün qumdan keçməlidir. Yəni bu da ki, qumdan keçdiyi üçün əhalinin də çoxu sənaye hissəsinə məşğul olur və bu da şəhərdə əhalinin sayının artımına gətirib çıxarır. Neft yataqları da 1956-cı ildə şəhəri yaxınlığında Sarajevdə aşkar edilmişdir. Böyük neft emalı zavodu qum və Tehran arasında inşa edildiyi üçün də qumun iqtisadi inkişafına səbəb olmuşdur. Qumda əsasən aşağıdakı şəhərlər mövcuddur. Qumun özü mərkəzi olaraq Cenova, Cəfədiyə, Desert və Kəhərç kimi şəhərləri, yəni tanınmış şəhərləri mövcuddur. Dəniz səviyyəsində 3,999 metrdir. Regional minimal yağıntı ilə səhra və yarım səhra iqlim təsiri altında qalır. Kənd təsərrüfatı üçün əlverişsiz şərait mövcuddur. Və Namaq duz gölləri və Həşərəyə Sultan Eyard adlı iki böyük təbii su anbarı vardır. Deməli, bax, bu ərazidə, bu hissədə böyük bir duz gölü vardır ki, deməli, qum bostanlığının şərq hissəsində bu bostanlığı da Tehran, Mərkəz, İsfahan və Semnan bostanlıqları ilə həmsərhəd göstərilir. Deməli, qum bostanlığında əsasən Azərbaycan türkləri, farslar və nurlar yaşamaqdadır. Burada 67% Azərbaycanların, Azərbaycan türklərinin üzərinə düşür. Mən bu albayların Türkçü İranı kitabında, İranı kitabında bir məsələ, bir hadisəni okudum. Orada üç tələbə belə bir söz qoyurlar ki, bir qum şəhərində bu başa, o başa kimi piyada gedir və qarşımıza çıxanlardan Azərbaycan türkçüsündə danışaq. Görək, hələ bizə farsca kim cavab verir? Və belə dedilər, üç yoldaş hərəsi bir istiqamətdə yola düzəlir. Və sonra görüşdükdə öz aramda söhbət edərkən belə bir qənaətə gəlirlər. Hətta qumun özündə olan farslarla belə Azərbaycan türkçəsində bunlara dəqiq sual verəndə bu farslar da bunlardan Azərbaycan türkçəsi dilində danışmışdır. Yəni burada da ki, həqiqətən yəni qumda Azərbaycan türklərinin üstünlüyünü göstərmiş olur. Və qum İran və dünyanın şiəlik mərkəzi hesab edilir. Qumda 50-dən çox məktəb və 250-yə yaxın elmi tədqiqat institutları və kitabxanalar mövcuddur. Dünyanın ən böyük 3 əlyazma kitabxanasından biri də Qum şəhərində yerləşir. Nəcəf kitabxanasında 37.000-ci əlyazma əsəri mövcuddur. Kitabxananın ən qədim kitabı 1300 illik yaşı olan Qurani Kərimdir. Ara, bir dənə şey var orada, bu bölgü var, bilməm nəyə görə o, elə bölübdür onu, amma sən böləndə üç yerə bölüb, bir dəqiqə, iki, Şimal Azərbaycan. Bunu təhsilini sonra Şəhərdə molloların yetişdiyi mədrəsələrin xaricində mərkəzi Tehranda olan Azad Universitetinə bağlı olan filiallar mövcuddur. Bunda, burada tibb fakültəsi, ayrıca hüquq və fən fakültələri də mövcuddur. Qum klasik din təhsili verən mədrəsələri ilə məşhur bir şəhərdir. Bu şəhərdə İslam dini idarəsini quran və qoruyan müvə heyət yetişmiş, hələ də yetişməkdədir. Komneyni, Xamneyni və Rəfsanzani Hatəm də burada məşhur Feyziyə mədrəsəsində təhsil almışdır. Şərəf mədari, onun adını. Türklər Qum şəhərində əksəriyyət meydana gətirməkdədir. Son iki ildə bu mövzu yaxşıca deməli, ortaya qoymuşdur. Şəhərin prospektlərində, digər dillərlə, dillərə görə ən çox istifadə olunan türk dilidir. Bunu da bəyək izahatını verdi, yəni tələbələrin qismində. Və 2006-cı ildə Xocalı faciəsinin alma toplantısı keçirilmişdir qumda. Xocalı faciəsinin dil dönümü törəninə qatılan çox sayda türk qum təhlükəsizlik güclərinin tərəfindən həbs olaraq sorğuya alındı. Daha sonra bir səs sərbəst buraxıldı. Bundakı hörmətli türk din adamlarından Hüccətül İslam, Əbdüləziz, Əzmi Qədir və digərləri həbs olundular. Sonradan isə təbii ki, buraxıldılar.
Əkbər Azad ilə nümayişə qatılan qumun yerli güclərdən ən az 20 adam həbs edildiyi və işgəncəyə məruz qaldığı iddia edilməkdədir. Xocalı faciəsinin il dönümü Cüneyt Azərbaycan, Təbriz, Urmiya, Salman, Qoy və digər şəhərlərdə xalqı və çağırışların iştirakı ilə xatırlanır və etiraz edilmişdir. Ancaq yığıncaq və göstərilənlərin hamısına təhlükəsizlik cüzləri daxil etmişdir. Xüsusilə bunda din adamların həbs olunması ictimaiyyətin reaksiyasına səbəb olmuşdur. Bu qədər. Sən onu iki yerə bir, Şimali Azərbaycan, Mərkəz Azərbaycan, bir də Cənubi Azərbaycan. Şimali bilirik, mərkəzlə Cənubi. O, sən dediyin o terminlə var, işinləri də sözü Cənubi var. O terminləri heç mən yadda saxlayabilirəm, başqaları nədər edə. Bir tərəfdən, bir də ki, sən yadda saxlayarsan. Bu bir, bu mütləq yox, yalnız yerə bir şey yox. Bir də şəriət mədəliyyət olmadı, niyə yazmadın, sən çıxartmadın. Yox, deyək indi, burada olanlar deyil. Amma bölgüyü mən də, yəni ancaq Cüneyt Azərbaycan üzrə etmişəm, o da ki, özünü görməmişəm. Yəni, şöhbət əmən həmin zatın bir dəqiqə istəyirəm, burada maraqlı məsələ qaldırım. Ümumiyyətlə, bütün Azərbaycanın biz coğrafi adlarını dəqiqləşdirməliyik. Mərkəz düşür Təbrizə. Təbrizdən solda deyək ki, batıdır. Sağda, mən tərəfdə baxanda da, sağda dəniz tərəfi doğudur. Quzey tərəfi gəlir Zada qədər. Bu, Qafqaz dağlarına qədər. İndi Quzey doğusu var. Dərbət, özlə dərbətdir. Quzey batısı var. Ağız-Qarqaz tərəfdir. Güney batısı var, güney doğusu var ki, bunlarda gəlir biri İraqa düşür, o biri də Xorasan tərəfə düşür. Biz bu terminləri artıq yavaş-yavaş dəqiqləşdirib, məndə var kitabda, Allah qoysa çıxanda baxarsın. Bunu artıq yeritmək lazımdır millətə. Yoxsa Qərbi Azərbaycan İranla bağlı rəsmi termin kimi işlənir, Urmiyanın qərbi. Bizdə rəsmi termin kimi Qazaq zat, Toğuzat Qərbi Azərbaycan kimi rəsmi işlənir, coğraf deyil. İndi də Qərbi Azərbaycan çıxardırlar, İrəvan da qoğa Qərbi Azərbaycan. Bilsiniz, belə aləm qarışır bir-birinə. Ona görə bu bəy dediyi məsələ ciddi, bunu nə vaxt oturub dəqiqləşdirməliyik. İkinci bir məsələ o İraq dedilər. Deməli, Azərbaycanın mərkəzində duranda, Təbrizdə, ən ucaq noxtası, İraq, İraqda olan, ucaqda olan da, həmin ərəziyə düşür. İki dənə İraq var, biri İraq Əcəm, biri İraq Ərəb. İraq Ərəb, iki kərb ucaqdır, o sən danışıqlarında İraqdır. Çox maraqlıdır ki, tarixi mənbələrdə o Ərəb gedir. Hətta Quzey Qafqazdan Türklər deyək ki, basa-basa gəlib oralar, Xəzərdən gəlib oraya çatıbdır. İndi alimlər bilmir, bu İraqa gedib, yoxsa o İraqa gedib. Ona görə o terminlərdə biraz dəqiqləşdirmə lazımdır. İcazə verir, mən də bir kəlmə deyim. Çünki mən siz dedikləri şübhəlisiniz ki, haqlısınız. Amma burada indi söhbət bir də bahsedə. Cənubi Azərbaycanın tarixi coğrafiyasından. Yox, söhbət bu, məvzadan getmir, mənimdir təklif edir. Məqsəd də nədir? Yəni, bu günlər Azərbaycanda çox az adam bilir ki, sən demək, Tehran Azərbaycanın şəhəriymiş. Sən demək, Qum Azərbaycanın şəhəriymiş. Və tarixi mənbələrdə doğrudan da bir Cibal Azərbaycan deyilən. O Cibal sözünün mənasını hələ... Dağ demək. Dağ demək. Ələt sözləm. Cibal Azərbaycan deyilən bir şey var və Ərəb mənbələrində o hissədən məhz Tehranda, o dövrdə təbii ki, Tehran deyildi, Rey şəhəriydi, məhz Azərbaycan əraziləri kimi naşıb. Bunu biz niyə görə bizim təşkilat olaraq tez-tez işlətməyə çalışırız ki, gələcəkdəki strateji mübarizəmizi bunun üzərində qurmaq istəyirik. Yəni, Azərbaycanın məlum sərhədləri var və Tehran ondan kənarda qala bilməz. Tehrana sahib olacaq. Son hadisələrdə, İranda gözlənən hadisələrdə millət bütün bölgəyə hakim olacaq. Ona görə Tehran bizim üçün yəni, siyasi, geostrateji baxımdan çox böyük önəm daşıyır. O cümlədən qumda. Yəni, əgər xəritəni qabaqlısı qoyulur, məsələn, yolların keçdiyi, o strateji yolların keçdiyi, yol qovşaqları filan, bunlar gələcəyə hesablanmış
terminlərdir ki, biz onları hələlik, hələlik ki, canlı tutmağa çalışırıq. Bu qədər. Bir dəqiqə, mən əlavə etmək istəyirəm. Təşəkkür edirəm. Maraqlıdır, yəni bütün Cənubi Azərbaycan, Güney Azərbaycan coğrafiyasına bağlı üzr bilgilərin çatdırılması çox önəmlidir və bunun da ətrafında belə fikir mübadilələri yaranır. Amma yaxşı olar ki, hər dəfə biz yeni coğrafiyalardan eyni zamanda dediklərinizi yenə təkrar edə bilərsiniz. Bakı, Şərqi Azərbaycan, Cənubi Azərbaycan, bəziləri var ki, burada o bir görüşlərdə olmuşlar. Mən işarə edəcəyim bununla bağlıdır. Bu son illərdə Güney Azərbaycanda gedən Milli Azadlıq Mübarizəsinin mərkəzlərindən bir neçə yerdə olmuşdur. Çox sağ olun. Burada Mahmud Əbəddəsən bir görüntülə. Çox maraqlı oldu. Deməli, son illər biraz eksperiment alınmalı. Son illər qumun Güney Azərbaycandakı Milli Azadlıq Hərəkatındakı önəmi olduqca çoxalır. Nəyə görə? Olur. Şübhəsiz, yəni qumda olan tövziyə, yəni bu dini mədrəsələrin əksəriyyətində Türk mənşəli, Azərbaycan mənşəli bizim orada ruhanilər yetişmişdir. Bu bayalar bir nazım çək biz, Ağay Əzimi ilədir, yəni Hocət Rüstəm Ağay Əzimi ilədir və eyni zamanda Heydər Bəyat var ki, yəni onların din xadimi olması ilə bərabər, eyni zamanda Dünya Azərbaycanın milli haqlarının müdafiəsində olduqca böyük rollarının, Ağay Əzimi ilədir, məsələn, siyasi proseslərdə daha çox təsir edilsə, Heydər Bəyat eyni zamanda ədəbi yazıları ilə milli kimliyimizin üzə çıxarmasında çox böyük əhəmiyyət daşıyır, onların fəaliyyətləri. Qocalı hadisəsi ilə bağlı Azərbaycan şəhərlərində buna 26 fevralda hər il Azərbaycan şəhərlərində imkan verilmələr, tədbirlərin keçirilməsində. Amma bunda olan, yəni din xadimləri, ruhanilər bunun keçirilməsindən ayrı olurlar. Hətta Azərbaycan səfiri də dəfələrdə orada iştirak edir. Yəni, mənim özümdə dəvət eləmişlər zamanında, amma biz yedə bilmirik təbii ki, o işlərimiz yerlə bağlı. Amma qumun bu məsələdə böyük rolu var. Qum məsələsində olduqca diqqətli olmalıdır. Qum, Güney Azərbaycan coğrafiyasında mübahisəli olmalıdır, bilirsiniz. Qum əvvəllər Ərak Osman olanda bu qumun təşkil hissəsi olur. Sonra qumu ayrı müstəqil Osman edirlər. Eyni zamanda qum bu dəqiqə Nəcəf hal-hazırda öz yeri quma verməkdədir. Bu, dünya şiyələrinin fikir mərkəzi sayılır, təriyyət mərkəzi sayılır, təriyyət mərkəzi sayılır. Bu baxımdan qumun üzərində olduqca ciddi dayanır və mənə gəlir növbəti görüşlərimizdə qumla bağlı qanun çox dayanmalıdır. Bir məsələni qeyd eləmək istəyirdim. Mən özüm qumda bu şəhərin yapısı ilə bağlı bəzi araşdırmalar aparırdım, həm televiziya ilə bağlı. Mənim üçün bu həqiqi tapıntı oldu. Yəni, əslində etnik kimliyi də türk olan, əslən Təbrizdən olan, sonradan Nəcəfə köçüb, orada Nəcəfi familiyasını təhlil edilmiş, Mələşi Nəcəfi var. Ayətullah Mələşi Nəcəfini hal-hazırda qumda çox möhtəşəm bir kitabxanası var. Yəni, dünyanın nadir Quran nüsxələri, nadir kitab nüsxələri məhz orada yerləşir. Bir Misirdə onunla müqayisə ediləcək bir kitabxana var, bir də orada var. Nəyə görə mən Ayətullah Mələşi Nəcəfini adını seçdim? Ümumiyyətlə, ədalətli adam olur. Ədalətli adam olması insanlara nəyə gəlir ki, birinci, milli təfəkkürü ilə baxanda olar, isə bizi azdıra bilər. Amma ədalətli insandır. Yəni, heç kəsin haqqını tapdamayır. Amma bir onunla bağlı xatirə yadında qaldı ki, kitabxanaya girəndə qəbri kitabxananın düz arxasındadır. Yəni, vəsiyyəti bu olur ki, mənim kitabxanama gələnlər mənim qəbrimi əyalayaraq keçsinlər. Yəni, bu kitaba olan ilginin, kitaba olan hörmətlə əlamətdir. Mən onu istədim qumla bağlı edək. Yəni, qumda məsələn, mənə sual verəndə ki, sən qumdakı ziyarətgahı gedirsən, dedim, mən Ayətullah Mələşi Nəcəfini ziyarətgahını tərcih edirəm, ziyarətgahını. Çünki həqiqətən də kitaba dəyər verən bir insanın qəbrini də kitabxananın ağzında qoyub, doğrudan çox təsirli idi. Yuxarıda da həmin kitabxanın modern imkanlarla təchiz edirlər. Hər şey, yəni kataloglar hamısı son dərəcə modern idi. İçəridə araşdırma bölümləri var idi ki, orada restorasiya həyata keçirdilər, bərpa işləri həyata keçirdilər. Mənə gəlir ki, Güney Azərbaycan tarixi araşdırılanda da
Ayətullah Mələkinin yeri önəmlidir. Yəni biz bayaqları şəriət mədarından mənşəkdən burada. Mələk Qutunun və kitabxanası oradadır. Olur. Mələk Qutunun kitabxanası o qədər böyük deyil, amma hər halda var. Çünki Mələk Qutun Təbrizdən köçülmüş bir qubağ orada dağılmışdır. Hər halda biz də təşəkkür edirəm. Mən qumla bağlı istəyirəm bir neçə düşündüklərimi deyən qum. Bu üzərində dayanmağın yeri var yəni. Təşəkkür edirəm. Sağ olun. Orada 8-ci şiyənin 8-ci imamı, İmam Rızanın bacısı Həzrəti Fatimiyə məsum edirlər ona. Onun ziyarətgahı var. Məşhur ziyarətgahdır. Amma bilirsiniz də, din və millətçilik faktorları çərçivəsində bu məsələdə həm ehtiyatlı olur, həm bu məsələyə daha çox diqqət yetirərək, düşünərək bu məsələnin üzərində araşdırma aparalım bu məsələyə fikir bildirməliyik. Tələsərək yox. Yəni o, çünki bugün Güney Azərbaycanda bizim insanımızın həm də inancı var. Yəni bugün xüsusilə Ərdəbil mərkəzli bir şiə inancının mərkəzləşdiyi bir Güney Azərbaycan coğrafiyası var. Zəncan da həmçinin. Təbrizdə biraz düşüncə tərzi, şəhərləşmə olub, Təbriz əhalisi fərqlidir. O, eyni zamanda ondan qabağında bir Cəmkaran məscidi var. Təqribən 15-20 kilometr aralıqda. Qumdan ora Cəmkaran deyirlər. O da, orada da inanclılar 12-ci İmam Həzrəti Mehdinin zuhurun gözündür. Yəni, belə şeylər, hər halda buna nəyə də gəlir ki, bunlar da bizim üçün araşdırmanın üçün yəni, belə gələk. Təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Bir şey əlavə edin ki, yəni, özüm bəyə coğrafiyamızla bağlı olan informasiyaları biz saytımıza yerləşdiririk. Sonundakı və paylaşırıq ki, digər izləyənlər də öyrənə bilsinlər. Eyni zamanda yekunda bunu biz bir kitab şəklinə gətirəcəyik. Və düşünürük ki, bu Güney Azərbaycan coğrafiyası, yox, ümumiyyətlə Azərbaycan coğrafiyası kimi. Dağılın ki, bu Güneydə olacaqda eyni zamanda Qüzeyin haqqında, Azərbaycanın Qüzeyinlə bağlı coğrafi bilgiləri malik ola bilsinlər. Və bu istiqamətdə dəyərli aydınlarımızdan, abilərimizdən kim nə dəstək verə bilərsə, kimdən nə məlumat varsa və nəyi məsləhət bilirsə, imkan daxilində xahiş edir Araz bəyə də məsləhət və təşkilləri ki, verəsiniz ki, bunu daha zəngin edəsin. Və əvvəllər də bu sahədə bir az işlər gedib, hər birimizin məlumatımız var. Amma yəni ki, üsulə daha mükəmməl, daha geniş bilgilərə malik bilgi verəcək bir kitab halına gətirə bilərdim. Orada bir şey də var. Sağ olun, buyurun. Orada bir balaca imkan varsa, bitki coğrafiyanın yeməyin fikirli solmağında olur. Bu bir anlayışlar var. Yaxşı. Mən də sizə parti coğrafiya işlərimi. Bir Bahadır Kriyevin bir planlı kitabı var. Ay yazıram, tutarımdan sonra verdim, mənə hava açdım, baxdım heçdə. Yəni, işlənməmiş bir mövzudur Azərbaycan tarixi coğrafiyası. Bir coğrafiya araşdıran zaman eyni zamanda tarixi bilgi də verir. Çox, məsələn, bununla bağlı böyük əksəriyyət o düşüncədədir ki, cəmiyyətdə. Bunun ümumiyyətlə fikirlərinə aidiyyəti var, ümumiyyətlə orada türk yaşı. Amma məlumat, təbliğat getdikcə aidin olur ki, əksəriyyət türkdür. Məsələn, mən buna gəlməmişdən qaba sosial şəbəkələrdə Güneydə hal-hazırda traktor komandasının qələbəsindən sonra yaranmış o alfabe şuara Bakı, Təbriz, Ankara, biz hara farslar var. Güney Azərbaycan ayaqda. Elə belə şey, bütün şəhərlərə əhatə edir. Amma Tutalın Kazımcanın Hüzeyinə bu qədər təsir eləmir. Məsələn, bizim gənclərimiz Avropanın hər hansı bir spor komandasından daha çox azar keçdiyirdir. Nəinki Azərbaycanın güneyində traktor komandası. Nəyə görə? Çünki məlumat yoxdur. Tədricən bəli, bu prosesdə yəqin ki, biz istədiyimiz bir məzaraya gələcək. Bursi Şirvani Ərdilli son bir həftə ərzində Azərbaycan güneyində baş vermiş hadisələrlə bağlı məlumat versin. Ona görə onu görə və yəqin hörmətli məlumatımız çatar. İlk məlumat. Ölkədir İslam Əzmi qədimlə bağlıdır. Gədağın altında Maraqa və Məlikən şəhərlərindən olan bir qrup milli mədəni fəal Azərbaycanlı fəal özətli İslam Əzmi qədimlə görüşür. Bu görüş dini xadim milli mədəni fəal həbsdən azadlığa buraxıldığına görə baş tutub. Bu görüşdə Əzmi qədim Təbriz zindanından ağır şəraiti ilə bağlı geniş söhbət edir. Əsas danışılan mövzular adam ana dilimizdə təhsil və fars dili və ədəbiyyatı mədəniyyət evinin
üzvlərinin ana dildə təhsilə qarşı çıxışları məsələsi olub. Bu barədə Əzmi Qəzi deyib ki, hökumət Azərbaycanlılar tərəfindən irəli sürülən iki mövzuya aydınlıq gətirmir. O mövzulardan biri Dağlıq Qarabağ və İranın işğalçı Ermənistanla əlaqələri məsələsi və digəri ana dildə təhsil məsələsidir. Qeyd edək ki, Azərbaycanlı Milli Mədəni Fəaliyyət Hüccətül İslam Əzmi Qədim yanvar 29-da məhkumluq müddətini keçirdikdən sonra Təbrizin mərkəzi zindanından azadlığa buraxdı. Milli Mədəni Fəal İranla Ermənistanın əlaqələrinə etiraz etdiyinə görə keçən il qışda həbs olunmuşdu. Xatırladaq ki, adını çəkdiyimiz Milli Mədəni Fəal ruhanilərə məxsus məhkəmədə sistemin əleyhinə təbliğat və qanunsuz yığıncaqlarda iştirak etmək ittihamı ilə 7 ay bir gün müddətinə azadlıqdan məhrum edilmişdir. Növbəti məlumat. Sizə də göstərirəm. Burada ən mühüm olan, yəqin dostlarımız adını çəkəndə din xadiminin, din xadiminin milli məsələyə bu dərəcədə müdafiə eləməsi, yaxşı mənada mübarizə aparması çox böyük əhəmiyyət kəsb edir. Növbəti məlumat qalan fevralın 10-da olan məlumatdır, 10-da verilmiş məlumatdır. Salar Turi, Məhəmməd Əmiri, Adır Xəndani, Məhəmməd Xətibi və Əli Sirnakın məhkəmə icrası keçirilir. Milli Mədəni Fəallar fevralın 9-da Təbrizin İnqilab Məhkəməsinin 2-ci şöbəsində hakim imaninin sədri ilə mühakimə olunub və irəli sürülən qondarma ittihamlardan özlərini müdafiə ediblər. Qeyd edək ki, həmin fəallar 45 nəfərlə birlikdə 2013-cü il fevralın 24-də tutulub və 2 gün sonra vəsiqə qarşılığında zamina buraxılıblar. Fəalların ilk məhkəmə icrası həmin il martın 2-sində keçirilir. Fəallar məhkəmədən zindana aparılıblar. İkinci məhkəmə iclası isə yenə həmin il martın 7-sində keçirilir və hakim onların zamina buraxılması üçün 100 milyon tümənlik mülki vəsiqə təyin etmişdir. Milli Mədəni Fəalların son məhkəmə prosesi isə 2013-cü il dekabrın 14-də, 15-i, 16-sında Təbrizin İnqilab Məhkəməsinin 19-cu şöbəsində keçirilir və fəallar bütün ittihamları rədd ediblər. Deməli, növbəti məlumat 11-i fevralda olan məlumatdır. Məhbus Azərbaycanlı Milli Mədəni Fəal Səhənd Məali müalicə olunmaq üçün məzuniyyətə çıxıb. Fəal fevralın 10-da Sərab şəhəri prokurorunun razılığı ilə bu şəhərin zindanına 7 gün müddətinə məzuniyyətə buraxılır. Azərbaycanlı fəal migren xəstəliyindən əziyyət çəkir və bundan öncə onun müalicə üçün məzuniyyət tələbi dəfələrlə rədd edilmişdir. Səhənd Məali 2013-cü il sentyabrın 28-də öz iş yerinin qarşısında Sərab şəhərinin təhlükəsizlik qüvvələri tərəfindən tutulub və bir illik həbs qərarını çəkmək üçün Sərab zindanına aparılıb. Qeyd edək ki, 2013-cü il mayın 21-də Sərabın İnqilab Məhkəməsi Hakim Rəhman Xatirinin sədrliyi ilə 4 nəfər milli mədəni fəal haqqında qərar çıxarıb. Şərqi Azərbaycanın Apellyasiya Məhkəməsinin 6-cı şöbəsi isə həmin 4 azərbaycanlı fəal barəsində çıxarılan həbs qərarı olduğu kimi qüvvədə saxlayır. Qərara əsasən Həmid Tohidi 2, Əli Səmədur 2, Seyid Camal Musəvi Nejad 1 və Səhənd Məalı 1 il həbs cəzasına məhkum edilib. Onlar sistemin əleyhinə tədqiqatda ittiham edilirlər. Növbəti məlumat, Azərbaycanda tədqiqatçı ustad Əbdülhüseyn Nahidi Azər vəfat edib. Deməli, qeyd edək ki, ustad Nahidi Azər 1938-ci ildə Qaragöl yaxınlığındakı Şibli gədiyi ətəklərində yerləşən Yusufabad kəndində doğulmuşdu. O, ibtidai məktəbi kənddə, orta təhsil isə Təbrizdə sona çatdırmışdı. Ustad uzun müddət Şəbistərin kəndlərində müəllimlik edib və eyni zamanda Təbriz Universitetində tarix və coğrafiya ixtisasında təhsilini davam etdirmişdir. Daha sonra o Təbriz məktəblərində tədrislə məşğul olmuşdur. Ustadın məşrutə inqilabı və başqa mövzularda çox sayılı məqalə və kitabları çap edilir. Növbəti məlumat yenə 11-i fevralı olan xəbərdir. Güney Azərbaycanın Xalxar şəhərinin İran parlamentindəki millət vəkili gələn ilin büdcəsinin qəbul olunmasından müşahidə olunan ayrı seçiliyə görə istefa verir. Cəlil Cəfəri bildirib ki, büdcə qəbulunda bölgələrə qarşı ədalətsiz yanaşmaya görə istifanaməni yazıb və parlament sədrinə təqdim edib və məhrum məntəqələrə qarşı ədalətsiz münasibət aradan qalmayınca istifamı geri almayacaq. Onun sözləri bu barədə öyrənci səsi məlumat yazıb.
Millət vəkili Tehran millət vəkillərinin siyasətdən başqa heç bir qayğılarının olmadığını vurğulayaraq bildirib ki, 19 və 20-ci cədvəllərində ləğv edilməsi nəticəsində məhrum məntəqələr üçün nəzərdə tutulan 420 milyard tümən vəsayi ləğv edildi və bununla da kiçik və məhrum məntəqələrə bir çox projelər dayandırıldı. Bu arada Təbriz, Azərşəh və Üsküy əhalisinin parlamentdəki millət vəkili Ələzab Monadi Xalxal millət vəkilinin istefasından danışıb. O bildirib ki, 17 cədvəl büdcə layihəsinə qayıdınca artıq Xalxal millət vəkilinin istefasını sərf aradan qalxıb və öz istefasını geri götürür, yəni parlamentdə qayıdır. Növbəti məlumatı fevralın 12-sində olan məlumatdır. Təbriz və Urmiyanın idman stadionlarında səsləndirilən Milli Şura ısrarlar Azərbaycanın digər şəhərlərində də səsləndirilir. Futbol, voleybol, basketbol və bu kimi qarşılaşmalarda yarışı izləyən soydaşlarımız bir-birindən fərqlənsə də, lakin hər şey heç vaxt dəyişmir. Bir şey heç vaxt dəyişmir. Milli şüarlar və demokratik istəyirlər. Fevralın 10-da İran üzrə basketbol klubunun Super Liqa qarşılaşmasının 22-ci həftəsində keçirilən oyunda Zəncanın həm yari komandası Qozanın şəhərdari komandası ilə qarşılaşır və qarşılaşma Azərbaycan komandasının xeyrinə edilir. Məlumata görə bu müsabiqədə Azərbaycanın digər şəhərləri kimi həyəcanlı anlar yaşanır. Və yaşasın Azərbaycan, Azərbaycan var olsun, istəməyin kör olsun kimi milli şüarlar səsləndirilir. Yəni, burada konkret məsələ vəzədən bir futbolda traktorun oyunları zamanı milli şüarlar səsləndirilir. Artıq bu futboldan çıxıb kənara, yəni idman çevrilib tamamilə qabaniyə, istəyir üzgüçülük olsun, istəyir açıqlıq, nə? Bütün sahələrdə artıq idman yarışlarında milli fəallar, milli şüarlar səsləndirilir. Yəni, proses daha geniş müsat alır. Yəni, qısa, yəni, belə ifadə eləsək, daha müsat olur. Növbəti xəbər yenə fevralın 12-sinə olan xəbərdir. Salar Turi həbs cəzasına məhkum edildi. Azərbaycanlı milli mədəni fəal Salar Turi Təbrizin İnqilab Məhkəməsi tərəfindən 4 ay azadlıqdan məhrum edilir. Salar Turi məhkəmə tərəfindən qondarma ittihamlarla suçlanıb. O, ictimaiyyəti təşvişə salmaqda, o cümlədən traktor Əl-Cəzirə futbol qarşılaşmasında ümumi nizamı pozmaq, qanunsuz nəşrlər yaymaq, Təbrizdə qanunsuz dinləyicilikləri video kameraya çəkmək və onları mediada yaymaq və s. kimi qondarma ittihamlarla günahlandırılır. Qeyd edək ki, Salar ləqəbli Azərbaycanlı milli mədəni fəal Mikayıl Turiyə qarşı o halda traktor Əl-Cəzirə qarşılaşması zamanı nizamı pozmaq kimi ittiham irəli sürülmüşdü ki, o traktor Əl-Cəzirə qarşılaşmasından 2 gün öncə 2013-cü il fevralın 24-də Yanar kafesində 45 nəfərlə birlikdə tutulmuşdu. O, həmçinin 2013-cü sentyabrın 16-sında Yanar kafesi dosyesi ilə bağlı Təbriz prokurorluğuna müraciət edərkən yaxalanmışdı və 50 milyon tümənin təsdiqə qarşılığında zamına buraxılmışdı. Növbəti xəbər yenə 12 fevrala aiddir. Azərbaycanlı fəal Əli Əhmədi sərbəst buraxılır. Azərbaycanlı milli mədəni fəal Əli Əhmədi zindandan mülki təsdiqə qarşılığında sərbəst buraxılır. Milli mədəni fəal 5 gün saxlanıqdan sonra fevralın 10-da 20 milyon tümənlik vəsiqə qarşılığında azadlığa buraxıldı. Əli Əhmədli Savalan dağında yığıncaqla əlaqədar tutulmuşdu. Qeyd edək ki, keçən günlərdə Azərbaycanın milli mədəni fəali Əli Əhmədli Parsabat prokurorluğu tərəfindən 5 il şəhz zindanına köçürülmüşdü. Çarşı əsasən Parsabat prokurorluğuna müraciət edən milli mədəni fəal fevralın 6-sında 5 il şəhz zindanına köçürülmüşdü. Zindanına köçürülmüşdü. Hakim ilk öncə fəal üçün 120 milyon reallıq vəsiqə qərarı çıxardı. Lakin sonra təhlükəsizlik qüvvələri və sözü gedən şöbənin müdaxiləsi nəticəsində vəsiqə qəbul edilməyib və Əli Əhmədi Parsabatda saxlanılmış və sonra 5 kəs zindanına köçürülmüşdür. Məlumata görə milli mədəni fəalın tutuqlama səbəbi onun keçən qış fəslində Savalan zirvəsində toplaşmaq üçün çağırış etməsi olub. Növbəti və sonuncu xəbər traktorun qələbəsi ilə bağlıdır. Traktor İran kubokuna sahib oldu. Azərbaycanlılar üçün sevindirici xəbər. Təbrizin traktor futbol komandası İran kubokunun sahib oldu. Kirmanın İmam Əli stadionunda bu şəhərin mis komandası ilə Təbrizin traktor komandası arasında İran kubokunun final
qarşılaşılması keçirildi. Traktor takımı deməli səhət dəqiqi 51-ci dəqiqədə traktor komandası tərəfindən qarşı komandaya bir gol vurub. Bununla da oyun 1-0 hesabı ilə Azərbaycan komandasının xeyrinə qutardı. Mən bir yəni sual var, bu Ulmi gölü haqqında salmamışsınız, məlumat yoxdur, yəni bir şey yoxdur. Bu son həftə üçün elə bir məlumat olur. Mənim sualım var. Ümumiyyə də hamı yadadır. Bax, bu son illərdəki 5-6 ilik oyun mərzində bunun məsələləri daha çox qabaraqlar. Dil məsələsi də qoyulur, bu hamilərdə qarışır, ünvanslar da qarışır. Bu məhz bu son vaxtda bu əsas nəyin təhsil altındadır, daha çox niyə bu vaxtda şükür? Məsələn, niyə bu son 4-5 ilin ərzində bu qədər? O cavabını uzun bir daha indi. Yəni, mən traktoru əvvəldən istəyirəm də. 5-6 il bundan qabaq dedim ki, bu gəlib nə qədər çempion olacaq. Bu zəif komandaydı, elə elindin özündə də yəni super uzaqları yoxdur. Ovqat. Bu ovqatla ki, dedim, gəlirlər. Hər şeyi ovqat əldir. Yəni, öz güvəniz ki, artır, sən mübarizin ruhu artır, qarşındakı pəhlivan deyə bilərsən, hər sənə güvən varsa. O güvəndir, gəldi, nəsəsinə çatdı. Milli inqilabda da bir olur. Əgər millətin özünə güvəni, o milli ruhu, milli ovqatı olmasa, xeyri yoxdur. Bu mənada, o 5-6 il bundan qabaq dediyi turanın özündə o, səbəb o deyil, yoxsa elə bir... Mən de o ovqatın soruşurdum ki, o ovqat məsliyində son 4-5 ildə güclənməsi nə ilə bağlı? Niyə mən 4-5 ildə, niyə 20-30 ildə qırmızı yox? 2006 hadisələrdən sonra demək olar ki, günə Azərbaycan milli məsliyində bəli, 2006-cı o təqdiramı. Ondan başqa, şimal böyük sadı var, təsiri var. Görürlər, qardaşlar, müstəqil dövlət öz dilində yazır, oxuyur. Televizyonlara da baxırlar, radyoşidirlər, gəlirlər, gedirlər. Fikirlərin bayram günləri bizim Təbriz buradadır, bizim Güney buradadır. Yəni, bu zat yaradır insanlarda. Dünyada inanmıyor. İstəyirəm, girdim mənə sözünə, mən 90-dan da Təbriz olanda tələb vardı, tanıyırlar zaman. Bir də bu, bizim bir ərazinə işləyirdim. Bir şey xarş edeyim də, o qondarma ifadələrini çıxar, bunda biz onların gördüyü işə qondarma atılıyor. Qondarma ifadələr. Vakti o işlər görürlər. Hə, o işi görürlər, o qondarma sözünü ümumiyyətlə işlətmiyor. Türkçülü üstündə tutulub, tabi qondarma tutulub. Onlar da maraqın özlərini atılırlar, milli mədəni var. Ha, qondarma sözünü görürlər. Paşa bəy, o barədə mən sizə Paşa bəyin hər şeylər var ki, demək olun. Yəni, çox yəni ki, 88-ci ildə başlayan prosesdə o dediyiniz dövrün yetişməsi üçün təsir elərdir. 90-cı il təsir elərdir. 92-93-cü il təsir elədi. Və proses nəticə itibarilə yüksələr təsir elədi. Üstəgəl doğrudan da bu etap dünyada gedən prosesdə Azərbaycan ölkələrinin gələcək siyasi hədəflərinə çatması üçün mümkün şərait yarana gedir. Tutalım ki, Amerika İranı blokadaya alıb 120 milyard pul itirir. Dünya neftin tutalım 5%-ni təmin edən İran təzədən Amerikadan 20 milyard dolar Amerika yardım edib, biraz özünə gəlir. Bu da təbii ki, orada da insanlar bilirlər ki, İran nə qədər güclü olsa da, kifayət qədər İran cəmiyyətində də intellektual gücə malik insanlar bilirlər ki, yəni dövlət
iflasa gedir və qarşı sağlamaz. Bu da milli qüvvələrin hərəkətə gəlməsini şübhəsiz ki, təkam edir. Kərəm bəy, xoş gəldiniz. Xoş gəldiniz. Mən gedirəm, mən köpələm. Deməli, bugünkü məruzatçınız Kərəm bəydir. Mövzunu belə müəyyənləşdirmişdir ki, Azərbaycan türklərinin soy kökü antropoloji tədqiqatlar əsasında belə bu artıq say itibarilə unutdu dil və tarix durumu neçənci 7-8 olar və çox uğurlu deyilir, Bəhtər bəy də sağ olsun sosial şəbəkələrdə çox yüksək səviyyə gətirib çıxara bilib bu məsələni və kifayət qədər maraqla izlənilir. Ona görə bir daha hamıya uğurlar arzulayıram və buyursun Kərim bəyi dinləyək. Yəni, açıqı, mənim belə mühacir oxumaq fikrim yoxdur. Sadəcə olaraq, tarixin elə bir hissəsi var ki, biz dəfələrlə bütün dərəcə sosial şəbəkələrlə bunları danışmışıq. İstənilən bir etmosun tarixini müəyyən etmək üçün, bilirik ki, yazılı və yazısız olaraq mənbələr iki böyük ismə alır. Yazılı mənbələr filan ki, var mı, bu qədər çox deyil. Yəni, hamdan 2006-dan öncə, 4-cü müqəri və eyni zamanda yazılı mənbələr onu yazan adamın özünün subyekti fikirləri olduğundan çox vaxt yazılı mənbələr o qədər təhlükətə vurulur gəlir. Yazsız mənbələr isə adı yazsız görünsə də, amma onların verdiyi faktlar, onların verdiyi gerçəkliklər tarixin öyrənilməsinə daha çox xidmət edir. Lap yaxında belə dünənki bir əhvalat haqqında məlumat verim. İndiyənə kimi elə bizim tarix kitablarında öz əksini tapmış bir ifadə var ki, Şirvanşah I. İbrahim Azərbaycanı 2 ay müddətinə birləşdirdi. Əgər hamımızın yanında 8-ci sınıf tarixi belə bir epizod Təbrizi tutdu və Azərbaycanı birləşdirdi, müvəqqəti də olsa. Ancaq keçən həftə tapılamamız maddi materiallar əsasında məlum olmuş İbrahim dediyimiz adam ümumiyyətlə öz adına pul kəsdirdi. Kəsdirdi pullarında Qızıl Orda xanı Şadı bəyin adı. Yəni, bu adam özünü Şadı bəyin qatsalı sahibi halda, necə müstəqil ölkədə olardı. Bu da görünür ki, tariximizi başqa səmtə yönətmək istəyən adamların apartmanı siyasətində. Və əksəriyyətimiz gözəl bilirik ki, yəni 1801-ci ildə başlayan işğaldan sonra Rusiyanın bir çox təkcə deməli olar, fiziki işğal yox, eyni zamanda mənəvi işğal yolda da fəaliyyətlər var. O cümlədən, məqsəd nə idi? Konkret Azərbaycan türkünün dövlətçilik ənəməsini unutmaq. İkincisi, Azərbaycan ərazisində yaşayan etnosları daha qədim elan etməklə burdakı Azərbaycan türklərinin güya kökünün olmadığını irəli sürmək. Lakin siz o bir misal var, bir çıxarım çuvalda gidilmək mümkün deyil. Və o çıda yavaş-yavaş çuvalı deşməyə başladı. Ondan sonra hətta ilk əvvəllər Azərbaycan türkünün tarixini başlayırlar Hülakü xanı. Hülakülərdən əvvəl güya bu ərazidə Türk-Mangol ünsürü deyilən bir ünsür oldu. Sonra biraz insafa gəldilər Səlcuklu dövrəyə. 60-cı illərdən sonra biraz da insafa gəldilər. Heç olmasa Xəzərləri, Hunları, Barsilləri nisbətən olsa qəbul edilmişdir. Və artıq 80-ci illərdən sonra isə özü tarixçilərimizin fəaliyyət nəticəsində məlum oldu ki, məsələ heç də belə deyil. Yəni, mən o yazılı tarix hissəsinə təbii ki, toxunmaq fikrim yoxdur. Əsasən danışacağımız, yəni yazısız mənbələr silsiləsinə daxil olan, lakin bir çox fənlər, xüsusilə də biologiya, psixologiya, ondan sonra embriyologiya, anatomiya ilə bağlı olan antropologiya sahəsinə müraciət edir. Azərbaycanda antropologiya elminin tarixi o qədər də qədim deyil. Yəni, özümüzün antropologlarımız deyə, özümüzün mütəxəssislərimiz olmuyor. Çar hakimiyyəti dövründə iki nəfər çağırmışdırıb.
Antyokov və Ivanovski dediyimiz iki nəfər Rus alimdir. O isə ayrıca bizi hətta ilk kimi də qəbul etmək istəyir, Qafqazda yaşayan millətlərin adlarınla ilk düzəlidir. Gürcü irqi, erməni irqi və tatar irqi deyə bir sonradan 26-cı ildə xaricdə Fon Nuşan deyilən deməli bir almalarım var. O isə Azərbaycan türklərinin düşmənləri ikisini bir birgə alınır. O bir qitim adına Kaspi. Təəssüfdə şey yox, deyəm onu buna işlətdirmək olardı. Və bu irqi tiplərin mahiyyəti nədən ibarətdir? Fikir verirsə, etnos irqi tipə bağlı. Bu isə çox vaxt yanlışlığa gəlir. Və o vaxt ki, belə deyək də, Sovet təşkilatından sanki bu lazım idi. Çünki əksəriyyətimiz bilir ki, 36-dan sonra qurama bir ximer millət yarandı Azərbaycanlı deyə. Və antropologiyanı həmən bu siyasətin arxasına qoşmaq istədilər. Artıq onun fundamenti isə 1894-cü ildə. Və 1927-ci ildə ilk dəfə olaraq Azərbaycan türkləri ilə bağlı silsilə məqalələr çıxır. O cümlədən Ansirovanın Naxçıvan türkləri deyilən kiçik bir broşuradır. O kitabı çıxır. Bunun ardınca Yarxo deyilən alimi, Gəncə türkləri deyilən kitabı çapdan çıxır. Və burada qəlbəlik nədən ibarət? İstər Ansirov, istər Yarxo, nə vaxta qədər ki, Azərbaycan türklərini araşdırmırlar, o yazılara gözün üstə qaşan var deyən yoxdur. Yəni, Yarxo Sibirdən belə bütün türk xalqlarını araşdırmışdı, əksinə nə qədər təltif olmuşdur. Azərbaycan türklərini araşdıran kimi, üstündən çox keçmədi ki, adamı qəzada öldürdülər. Və son dönəmlərdə, 60-cı illərdə isə, daha doğrusu Stalin öləndən sonra 54-56-cı illərdə böyük bir ekspedisiya təşkil edildi Muğaminskinin başçılığı altında və ora o cümlədən məşhur Rus antropoloq Debrecində dəvət olunub. Lakin bu işdə yarımçı Muğalınız kimi yenə avtomobil qəzasına düşür, naməlum səbəblər üzündən və bu araşdırmalar dayanır. Ən çox da deməli, qərbət ki, bu qəzaların əksəriyyəti ilki Ermənistan ərazisində baş verir. Bundan sonra bilirik ki, bizim antropologiyada məşğul olan rəhmətli Dəbiyə xanım Qasımova idi. Onu da indi nə dərəcədə yerlər. Çünki o da TDP-nin imdanında bir şey qalandan sonra bir balaca başqa şeylər söyləməyə başlamışdı. Yəni, belə deyək də, Azərbaycan antropologiyasına məşğul olan adamların əksəriyyəti öz əcəlinlə ölür. Əlhəmdülillah, mən 92 nəmlər sağlıq. Yəqin ona görə ki, müstəqil deyildi, ona görə başımız əkəldi. Və araşdırmalar konkret nə edir? Yəni, antropologiyanın bir xüsusiyyəti var ki, burada riyaziyyat da var. Yəni, 2x2 bərabər 4 məsələsi. Mənim yatmaq üçün Nişil İstanbulda bir konferans var idi. Əksəriyyətimiz gözəl bilir ki, Türkiyə əhalisinin tərkibi heç namusu Türk deyil. Bəlkə də 40-60-a Allah günahı yazmış. Orada bir ikisi kükrər belə. Niyə? Şey, sən türkiyəliləri ayıram güvənmən Azərbaycan türkiyələrindən və yaxud türkiyələrdən. Demə, vəzbaqla, mən heç bir bax, belə bir niyyətim olmuyum. Ancaq bu kükürəyən qardaş, sənin özün sərkəssən, yetmiş o kökünü araşdır. Onun yanındakılar bunu təsdiq edir, özgü yox. Nə olsun sərkəs də türk? Dedim, hə, Maldavan da türk. Çex də türk, Slovak da türk. Lazım deyil bizə də. Və elimizdə gözəl misal var, deyir ki, yaxşı oğul atasına oluşur. Əgər antropoloji cəhətdən bu bağlılıq yoxdursa, onda həmin etnosun orada qədimi necə sübut etmək mümkün? Və bir başa istəyərdim ki, elə faktor.